əməliyyat elətdirir və onun şəxsiyyət vəsiqəsindəki şəkli ilə xarici görünüşü tamamilə dəyişir. Sarğılarımı açanda gördüm ki, səhv əməliyyat eləyib. Birini başqa yerdə tikib, birini başqa yerdə tikib. Mən əməliyyata girəndə 60 kg idim. Yəni, əməliyyat zamanı bilmirəm, o içkili olub, bilmirəm, gözü görməyib, açqı taxır. Uğurlu mən istədiyim kimi nəticə olmadı. Məni aldadan oldu. Bizə çox təhqir elədi o Siriz Qoçxani. Xanımlarımız ötən illərə nisbətən son vaxtlar daha çox plastik estetik əməliyyatlara üz tutur. Onların içərisində öz xarici görünüşündən narazı olanlar da var, əks cins tərəfindən bəyənilmək üçün bunu edənlər də. Hətta öz həmcinsləri ilə rəqabətə girib, ən ağır formada əməliyyat masasına uzanıb, plastik əməliyyat edənlər də var. Ən dəhşətlisi isə odur ki, həmin xanımların çoxu həkimləri sosial şəbəkələr vasitəsilə, onların əl işlərinə baxaraq ya da kiminsə məsləhəti ilə seçirlər. Ona görə də səriştəsiz cərrahların qurban olurlar. Mövzunu işıqlandırmamıza səbəb isə bir müddət öncə gündəmi zəbd edən plastik əməliyyatın qurbanı Mələk adı ilə tanınan 1996-cı il təvəllüdlü Turanə Musazadənin ölüm xəbəri oldu. 24 yaşlı Turanənin ailəsini tapsaq da, ailə bu haqda danışmaq istəmədi. Əldə etdiyimiz məlumata görə gözü yaşlı anası hələ də bu hadisəyə inanmaq istəmir. Qızının vaxtsız ölümü bu ailənin həyatını darmadağın edib. Məlumatlara görə 24 yaşlı qız xarici görünüşündən narazı olduğu üçün müxtəlif vaxtlarda 3 əməliyyat keçirib. Birinci əməliyyatı başqa cərrah həyata keçirsə də, ikinci-üçüncü əməliyyatını Siruz Qoçqaninin yanında edib. Üçüncü dəfə 8000 manat ödəyərək eyni anda 3 əməliyyata girib və deyilənə görə həmin vaxt məməplastika əməliyyatı zamanı dünyasını dəyişib. İddialara görə onun ölüm səbəbi ürək damarının zədə almasıdır. Qeyd edək ki, bu Siruz Qoçqaninin ilk uğursuz əməliyyatı deyil. Belə ki, cərrah Siruz Qoçqani 24 yaşlı model Leyla Orucunun da ölümündə təqsirli bilinib. Daha sonra özü də həkim ginekoloq olan Sona Gürgün Vəliyeva Siruz Qoçqani tərəfindən keçirilən lipotsaksiya əməliyyatından sonra dünyasını dəyişib. Müsahibim Zərifə, Zərifənin isə sözün əsl mənasında bəxti gətirib. O da digərləri kimi gənc yaşında həyatını itirə bilərdi. Çünki o da Siruz Qoçqaninin qurbanlarından biridir. Amma xoşbəxtlikdən sağ qalıb və illərlə Siruz Qoçqani ilə mübarizə aparıb. 2016-cı ildə çox kompleks yaşayırdım ki, mama plastika eləyim. Çox araşdırırdım ki, hansı həkim eləyim. Dedilər, Siruz Qoçxani çox yaxşı doktordur. Yaxınlaşdım bir gün yana, baxış keçirtdi. 2016-cı ildə iyunun 16-sı mənə əməliyyata aldı. Əməliyyat zamanı 9 ay keçəndən sonra bu elə nəticəni almadı. 6 ay acın şiş yatacaq. 6 ay oldu 9-cu ay, hər ay yuxlanışa gedirdik də Siruz Qoçxaniyə yana doktorum. 9-cu ay gedəndə özümdə çox narahat hiss eləyirdim ki, bu nə olub? Silikon çönmüşdü. Bədənmə uyğun şəkildə qoymamışdı, böyük şəkil qoymuşdu. Dedi ki, yox, mütləq əməliyyata gəlməsən, bir il tamam olsun. Sonra 2017-ci ilin iyun ayının 16-sı yəndə əməliyyata aldı məni. Mən
dedim, o çox bəhanələr gətirdi ki, ay siz maşın sürmüsünüz. Amma əslində bir ay maşın sürmək olmaz. Üstündən 9 ay keçib, 9 aydan sonra bu baş verib. Çünki mən özüm balaca malacağım, 1.53 boyum var. Mənə uyğun şəkildə qoymamışdı o silikonları. Əli özü də bilirdi. Dedim, mən sizə demişdim ki, mənə balaca şəkildə qoyun. Siz dediniz, balaca yoxdur bizdə. Ümumiyyətlə yoxdur. Əslində 305 cc qoymuşdu. 250 cc də var idi. O silikonların nömrələridir. Demişdi ki, yoxdur. Bizdə balaca razmer, bizdə olmur. İkinci əməliyyatı alanda dedi ki, özümə silikon pulu bir dənə verərsən, mən özümə pul götürməyəcəm. Birinciyə 3500 vermişdim, ikinciyə 2500 vermişdim. Sadəcə klinikan anestezologun pulunu almışdı, silikon pulunu almışdı. Özü üçün pul almam. İkinci əməliyyatı. Onun da üstündən bir həftə keçmədi. Sarğılarımı açanda gördüm ki, səhv əməliyyat eləyib. Bir həftə sonra sarğılarımı açandan sonra aydın oldu ki, birini başqa yerdə tikib, birini başqa yerdə tikib. Birini sid vəzi altı qoyub, birini əzəl altı qoyub. Dedi ki, yox, mən indi 10 gün gedəcəm istirahətə, 10 gündən sonra gələndən sonra gələrsən 10 dəqiqəlik əməliyyatdır bu. Açaram, bəs düzəldərəm öz səhvi ucbatımdan. Zahir bəy, uğursuz plastik əməliyyatlar, yəni həkim səhlənkarlığı, bununla bağlı qanunda nə nəzərdə tutulub? Arzu xanım, deməli qanunda bununla bağlı hər hansı bir birbaşa maddə olmasa da söhbət cinayət məcəlləsindən gedir təbii ki. Amma ehtiyatsızlıqdan adam ölümünə səbəb olma, ehtiyatsızlıqdan iki və daha şəxsin ölümünə səbəb olma cinayət məsuliyyəti yaradır. Həkim üçün, həm də həkimdən əlavə əməliyyatın keçirilmiş həkimi işə götürən orqan üçün. Vəkil tutdum. Bunu verdim məhkəməyə. 2 il məhkəməm getdi. 2017-dən düz 2020-ci ildə mən onu qalib gəldim. Sonra Sirus Qoçxani mənə verdi apellyasiya məhkəməsinə ki, burada səhvlik olub, sən çox ekspertizən düzgün nəticələr verməyib, orada cavabları düzgün deyil. Apellyasiya məhkəməsində qalib gəldim, sonra verdi mənə Ali Məhkəmə, axırıncı dəfə Ali Məhkəməm oldu, ona da qalib gəldim. Aydın oldu ki, bu ekspertizaların nəticəsi ki, Sürüz Qoçxanı əməliyyat zamanı birini süd vəzi altı tikib, birini əzəl altı qoyub silikonları. Plastik əməliyyatlar zamanı bu kim ki bunu icra eləməyə gedir də, o klinikadan nələr tələb eləməlidir, yəni ödəniş eləyəndən sonra? Tələb eləyə bilər klinikanın lisensiyasını, varmı, yoxmu. Klinikanın özü araşdıra bilər həmin əməliyyatları eləyib, nə qədər uğurlu, nə qədər uğursuz alınması barədə bir qarşılıqlı müqavilə bağlanmalıdır iki nüsxədən. Nüsxənin biri də təbii ki, pasientə verilməlidir. İlk növbədə də müqavilədə təbii ki, həm sağlamlığa vurulan zərər və yaxud şəxsin ölümünə səbəb olan əməliyyat nəticəsində hansı təzminat ödənilməsi belə deyək də qeyd oluna bilər və yaxud da əməliyyat uğursuz alınarsa ikinci dəfə həmin əməliyyatın məhz həmin tibb müəssisəsində aparılması və yaxud da digər həkim tərəfindən həyata keçirilməsi də müqavilədə öz əksini tapa bilər. Əməliyyat zamanı bilmirəm, o içkili olub, bilmirəm, gözü görməyib, aç ki taxır. Ya ondan da sadə bilmirik. Təzminat, biz 80 min təzminat yazmışdıq, maddi mənəvi ziyan. 12.300 pul verdilər. Birinci əməliyyatdan sonra özümlə də acı görmüşdüm ki, çox böyüdü. Yəni, bunu deyirdim ki, Sirus Qoçxaniyə, doktor, bu mənim bədənimə uyğun deyil də. Yəni, mənim bədənim balaca, özüm balaca, malaca qız, 1.53 boyum, o mənə bədənimə uyğun deyildi, çox yekə idi. Məhkəmə zamanı. Hakim ona sual verdi ki, siz haranı bitirmişsiniz? Tehranda universitet bitirmişdi, o da bilmir hansı universitetdə, adını çəkmədi.
psixoloji durumları çox keçirdim ikinci əməliyyatda. O əməliyyatı səhv eləmişdi. Bizə çox təhqir elədi o Seriz Qoçxani. Çox şikayətlər var idi. Daha biz məhkəməyə verəndə 3-4 şikayət var idi orada. Burun əməliyyatı şikayəti var idi. Bəli, çox təəssüf, çox pis oldum. Bu üçüncü ölümdür. Bir dənə də ginekoloq xanım ölmüşdü onda. Bu da üçüncü ölümüdür qadının, 24 yaşında qızın. Bəli, istəyirəm, çox istəyirəm. Bədən şəkilləndirmə istəyirəm, lipokaksiya istəyirəm. Qadın həmişə gözəl olmaq istəyir. Xanımlarımız qədər bəylərimiz də estetik əməliyyatlara meyillidir. Onlar daha çox saç həkimi əməliyyatlarını həyata keçirirlər və bir çox hallarda narazı qalsalar da haqlarını tələb etməkdən çəkinirlər. Müsahibim Emin bəy dediyinə görə saç həkimi əməliyyatından narazı qalıb, lakin sonuna qədər mübarizə apararaq haqqını tələb edib. Kişilərin saç tökülməsi elə bir məsələdir ki, qadınlardan fərqli olaraq insanın yaşını daha yuxarı göstərir. Eyni zamanda özünü ümitsiz hesab eləyir. Kişilərdə psixoloji komplekslərə gətirib çıxardır saç tökülməsini. Yəni bu Rəşad Əliyevin belə deyək də Instagramda reklamı güclüydü. Həm də ki izləyici sayı alladır da, həm də ki bir çox məşhur insanlara, yəni xalq artistləri var idi, aralarında hansına ki əməliyyat eləmişdi. Məni aldadan o oldu. Yəni sırf həkim özünü araşdırmadım. Birinci, pasiyent seçimi düzgün seçilmir. Pasiyent seçimi ona görə düzgün seçilmir ki, lazımlı, lazımsız insanlara saç həkimi təklif olunur. Xəstədən anamnez toplanılmır. Mən də ağlıma gəlmədi ki, yəni sonu belə olardı, normal qarşıladım. Yəni orada Instagramda adını da çəkirdilər ki, məsəl üçün Rəşad doktor sağ olsun. Əkilən yeri sarmırlar. Ənsədən sarmalıdırlar ki, haradan ki tük götürürlər, qrift, oranı sarırlar. Bundan əkimdən sonra başladılar baş hissəni sarmağa. Soruşdum ki, niyə sarıyırsınız? Dedi ki, narahat olma, bir yapışan material deyil. Bəzən saçın deməli, əkilmiş yerlərini bintlə sarğı olunur və bintlə sarğı olunduqdan sonra o hissələrdə aydı məsələ ki, qreftlərin zədələnməsi baş verir, qreftlər zədələnir və ona görə də növbəti deməli, aylar ərəfəsində o saçların çıxması problemə çevrilir. 2 gündən sonra yaxınlaşdım həkimə. Sarğı açandan sonra gördüm ki, yəni əkilən yer ümumiyyətlə görsənmir. Qan quruyubdur. Deyirdi ki, ged 2 gündən sonra uşaq şampunu ilə özün yuyarsan belə. Nəysə, 2 gündən sonra sarğıdan 2 gündən sonra yuyanda mən özü yaracı təmizləndən sonra qan. Mən özü gördüm ki, artıq gördüm ki, yəni bu normal saç həkimi deyil. Qreft kök deməkdir. Yəni nə qədər qreft alınırsa da o qreftin sayına uyğun kanal açılmalıdır. Şişirdilmiş qreft sayları deyilir və şişirdilmiş qreft sayları pasiyenti gətirib onu çıxardır ki, kanallar az açılır və istənilən o sıxlıq, istənilən o estetik görkəm bərpa olunmur. Öz etirazımı bildirdim ki, yəni bu nə həkimdir. Mənlə razılaşmadı, dedi, yəni bu proses belə olur, yəni əkilibdir. Sübut başı arxa yerdən, ortadan ümumiyyətlə əkin eləməmişdi.
sübut eləyə bilmirdim ki, yəni burada ümumiyyətcə heç yara izi yoxdur da. Mən 1200 manat pul vermişdim Əlibəl. 1200 manatdan 400 manatına klinikaya keçmişdi. Klinika rəhbəri tərəfindən 400 manat mənə geri qaytarıldı. Qalan 800-ü isə Rəşaddan mən tələb elədim elə həmin günü. Qiymət salmaqla, insanları həvəsləndirərək və saç həkiminə cəlb eləmək özü tibbi cəhətdən qeyri-etikdir. Və düşünün ki, saç həkimi çox incə, diqqət tələb eləyən əl işidir. Mənə dedi ki, pulu sənə qaytaracağım, amma bir şərtlə ki, mənim haqqımda şikayət eləmə, yəni o insanları da, qrupu da ləğv elə. Onun deməyinə baxmayaraq, mən qrupu ləğv eləmədim, pulumu da aldım. Şəxs xəstəxanaya nə qədər həkimə, xəstəxanaya nə qədər pul ödəmişdi? Bu maddi zərərdir. Bu maddi zərərdir. Bu şəxsə vurulmuş maddi zərərdir ki, şəxs həmin vəsaiti geri tələb eləyə bilər. Həmin dövrdə əməliyyatdan öncə, əməliyyat zamanı və əməliyyatdan sonra bir müəyyən vaxt ki, bu adam işdən qalıb, işə gedə bilməyib. Məsəl üçün əmək haqqı ala bilməyib və yaxud da digər fərdi sahibkarlıqla məşğul ola bilməyib ki, bu zamanda əldən çıxmış mənfəəti tələb eləyə bilər. Hansı həkimə gedirdim, ən azından deyirdilər ki, bir ildən sonra sən əməliyyətə gəlməsən. Mən bir ilim getdi, mən deyənə kimi əməliyyətə gedə bilmirəm. Əgər saçın öz yerindən aponeuroz deyilə hissədən saç əkilməsə, əlbəttə ki, o saçlar sonra oyuncaq başı effekti, daraq başı effekti, biz-biz sözə baxmayan, saçların istiqaməti hərəsi bir tərəfə olan, daranmayan və demək olar ki, çox seyrək görsənən saç əkiminə gətirib çıxar. Mən məcburam ki, saçımı həmişə qısa saxlayam ki, saç uzandıqca düzgün aparmayıb, əməliyyatı düzgün aparmayıb, yəni tüklər də düzgün istiqamətə çıxmır. Sosial şəbəkələrdən aldadıcı şəkillər paylaşılır, yalançı şəkillər paylaşılır, digər şəbəkələrdən götürülmüş rəsimlər, videolar paylaşılır və s. Sosial şəbəkələrdə düzdür, seçim olaraq böyük bir faydası var sosial şəbəkələrin seçimində, bu əsas şərtlərdən biridir. Diqqətli olmaq lazımdır, araşdırmaq lazımdır. Öz görünüşündən narazı olan xanımlardan biridir. İllər əvvəl o da plastik əməliyyata üz tutub, amma nəticədən razı qalmayıb. 2017 məndə də köhnə üsulundan olan liposakşın olmuşdu da. Mən onda tam maraqlanmamışdım, amma bilmirdim də. Heç həkimə də getmədim artıq, çünki baxdım ki, köhnə üsulundan olan liposakşın belə olur ancaq. Düz bir il məndə hər bir şey normal oldu. Düzdür, kələ kötürlüyünü bəyənməsəydim də, amma indi hal-hazırda kökəlmişəm. Mən əməliyyata girəndə 60 kilogram idim, 60 kilo idim. Amma indi əməliyyatdan sonra bir il istədiyim formada oldum. Çox gözəl bir, yəni qarım falan yox idi da. O kələ kötürlüyü də özüm görürdüm. Uğurlu mən istədiyim kimi nəticə olmadı. Həkimimi düzgün seçməli idim mən, mənə belə gəlir. 3000. Bu yaxınlarda qərara gəldim ki, yenidən əməliyyat edeyim. Çünki indi iki əməliyyat birdən keçirtmək istəyirəm. Həm mama plastika, həm də abdomina plastika. Mən əməliyyatdan sonra 15 kilo kökəlmişəm.
artıq başqa yerlərdən olur da. Qol, məsəl üçün, kökələ bilər, ayaq, yəni başqa yerlərə artıq vurur. Çünki qarnı artıq pi gələ bilməz. Bir xanım aşırı əməliyyat elətdirir və onun şəxsiyyət vəsiqəsindəki şəkli ilə xarici görünüşü tamamilə dəyişir və onu tanımaq mümkün olur. Necə sübut eləyə bilər? Yaxşı vurğuladınız, verdiniz bu sualı da, yönəltdiniz. Deməli, müqavilədə hətta tərəflərin qarşılıqlı razılaşmasından asılı olaraq bu günləri belə deyirlər də, yaşlı adamlar belə ifadə edirlər fikirlərini, kompüter dövrüdür. Kompüterlə mümkündür ki, o eskizi hazırlamaq üçün, misal üçün plastik əməliyyatdan sonra burun, dodaq və s. belə deyir də, xarici orqanların görünüşü necə olacaq? Pasport qeydiyyat orqanına şəxsiyyət vəsiqəsini yeniləməlidir. Təbii ki, xanımın həmin şəxs olduğunu sübut edəcək yeganə orqan məhz Daxili İşlər Nazirliyinin müvafiq orqanıdır. Çünki artıq bilirsiniz, yenilənməsə, əgər onun şəxsiyyətini müəyyən etmək çətin olarsa, misal üçün, dövlət sərhədindən keçdiyi vaxt sərhəd xidmətinin əməkdaşları onu buraxmaya da bilər və bu tam əsaslı ola bilər, təbii ki. Amma indi, bilirsiniz, biometrik şəxsiyyət vəsiqələri verilir artıq. Bəlkə də səbəblərdən də biri elə plastik əməliyyatlardır. Təəssüf ki, bəzən insanlar həyata keçirdikləri əməliyyatlar nəticəsində nəinki gözəlliyini, hətta həyatını itirir. Odur ki, həkimlərinizi seçərkən onun sosial şəbəkələrdə əl işlərini axtardığınız kimi təhsili, diplomu ilə də maraqlanasınız. Yoxsa belə getsə, həqiqətən də gözəllik qurban tələb edir. Misalını əsas gətirərək, səriştəsiz həkimlərin qurbanı olacaqsınız.